Salam, kanalıma xoş gəlmişsiniz. Bugün artıq 4 martdır. Bugün buraxılış imtihanıdır. Birinci mərhələsidir. Çox uzma, 9-cu sinif heç bilmir hətta. 9-cu siniflərin imtihanına gələcəm. Niyə? Çünki 9-cu sinifləm. Mən fikir verməyəm, mən beynim qara. İmtihana qədər düşünürəm ki, artıq məntiqsiz cümlələr qurdam. Saçlarımda bəli yeniliyi var, belə bilirəm. Diyadan ekrana tərcümlə baxırsınız ki, bu kimdir? Bu da mənim kağızım, şəkilsiz şəxsiyyət vəsiqəm. Göstərməyə hiç ehtiyac yoxdur. Burada qorxulu mənim bir şəkilim var. Uzaqda görünsə yaxşıdır bu. Şəxsiyyət vəsiqəmdə şəkil yoxdur deyə bu arayışı göstərib içəri girəcəm ki, yəni həqiqətən bu mənəm. Həqiqətən məktəbin 9-cu sinifində oxuyuram. İmtihanı buraxılış vərəqəsi veriləndə o qədər, yəni belə heyecan yox, elə bil ki, nə bilim, həyatımdan mükəmməl bir növbəsi idi. Yəni dediyimi o anları elə gözlədim, elə bir hər saniyə keçmir də bu vərəq verilənə qədər. Beynim, yəni, tornuz oldu da, yəni deyəm, diqqətən vərəqə belə baxıram. Hamı ucudur, məlum oldu ki, mən məktəbə düşür. Mən məktəbi tapa bilmirəm vərəqdə. Çünki həyatımda ilk dəfə mədədir vərəq verilər, çox sınava gedən deyiləm. Yəni, həyatımın ya üçüncü imtihanı filandır. Nəsə, vərəqə belə baxa-baxa qalıram ki, mən hansı məktəbdəyəm? Deyirəm ki, məktəb zədə böyük hərflər yazılır. Sonradan diqqətlə baxdım, dedim, sakin, yar, sakin, dedim, təzəm belə baxdım, 3 nömrəli məktəbə düşmüşəm. Bugünü vloglamaq fikrinə düşdüm, Instagramda anket eləmişdim ki, bəs çəkim, çəkməyim, yoxsa fikrim dağılar. Amma fikrim dağılmadığını düşünürəm və vlog çəkinir, bilirsiniz ki, ümumiyyətlə videolarda sizlə danışanda, bilirsiniz ki, belə şən olurum. Müxtəlif regionlarda insanlar var, deyirlər ki, bəs sizə imtihanda, bəlkə sizin sualarının bir üçə, burada onu dostlarınıza səslənirəm ki, bilirəm, artıq imtihan çoxdan arxada qalıb, siz bu videonu gələcəkdə izləyirsiniz. Yəni, burada onlara səslənirəm ki, çalışacaq, kimə ata bilməsəm, kimə yollaya bilməsəm, üzülmə sayısı. İmtihandan çıxan kimi heç bilmirəm, vlog çəkəcəm, yoxsa imtihandan sonra harası getmək fikriniz var. İmtihan 9-da məktəbin yanında olmalıyam, 11-də də imtihan özü başlayır. Bir də inşa yazacağım. İnşa yazmam, danışmalıdır falan filan. Mən də biraz o level atlamışam. Sınav imtihanında inşa yoxsa istəyək bilmirəm, uzun yazı var, yeni yazmaq lazımdır. Bir qədər yazdım ki, qələmim bitdi, yəni mürəkkəb falan bitdi, heç nə yazmırdı. Ona görə də iki dənə qələm götürmüşəm ki, inşanı yazanda yaxşı olsun. Bu mesajlara görə çox sağ olun, bildirirəm sizə. Yaxşı ki varsınız, motivasiya edirsiniz məni. Artıq 6 dəqiqədə susmadan danışıram. Montajda barmaqlarım qopacaq çox güman belə kəsməkdən. Çox uzun danışdım deyəsən. Gedim məktəbin yanında. Görüşərik. Sağ olun. Bu qoman olmazsa mazlı liftə çəkişdim eləyim. İndi saat neçədə? 9-13. İndi saat 9-13-dür. Sən adası güllərməyini. Uğurlar dilə də mənə. Mən sənə inanıram. Mən bilirəm ki, sən bu imtihandan alnı asıb, güzaz qazaqsan, qalib. O vlogda görəcək. İnşallah. İnşallah. Əsas odur ki, mən bir şey sevirəm. Sən imtihana gedəndə bəzi yoldaşlar kimi qorxmursan. Əslində olan. Stres kesirdimirsən. Bəlkə bildirmirəm. O bildirməməyin çox pisi mənim balım, gələ bildirəsən. YouTube xətirinə. Sən elə vizusi uşaqsan ki, yəni bəxti gətirən uşaqsan ki, inşallah bu imtihanda da mən bilirəm ki, sən axşın gətirəcək, hər şey yaxşı olacaq. Durub reziyyatda deyəcəm ki, Allah, mənə bir də şparqa qayola, bir də reziyyatdan belə. Şeyəm, amma transportçıdan aparmışam, fidan gördü, yəni oxuyan uşaq tipi var məndə. Azərbaycan dilə hikmətinizdə olacaq. Bu sözləri deməkdə yorulmuşam, amma dünəndən bir həftədə hamı eyni sual verir, mən eyni cavab verirəm. Mədi, qorxdu mə, fidan. Hava da bəxtimizdən yaxşıdır, yəni belə vlog çəkmək istəyirlər. Temperaturumuz 8-dir. 8.5-dir. Fidan, imtihanda sonra hara gedirik? Gəriyidə, fidan dinəndə da cəmat bu cürəyə partladı. Biz sevirəm. Sansör nədir? Sən zor ola bilər, sansör. Yox, ey, türkçədir sansör. Dəqiqə. Aa, gör orada nə yazı
var. Yazılar ki 3 nömrədə olsun da mən üçün 1 nömrəsən. Gel bu an yanında şəkil çəkdirəcəm. Gördün bir daha? Yox. Divar yazısı var idi orada. Bəlkə biraz da fırlanam. İcran dəqiqələri yaxınlaşır. Biraz da fırlanam da. Niyə? Yəni keçməsin onlara. Tez sən aparaq məktəbə buraxaq. Dəqiqəyə çatdıq. Səncə tez deyil, biraz da kuruqluyam. Ara kuruluyorum, saat 10 diye. Belki ben içeri girmek istemiyorum. Ben artık girem. İmtihana çalışıyorum. Daha sonra bir sağ olun. Bay bay. Bugünkü videomuzun sonuna geldi. Bilmirəm indi bu vlogu bəyəndiniz. Uzun oldu, qısa oldu, heç bir məlumatım yoxdur. Amma ümid varam ki, bu vlogu bəyənərsiniz. Yəni, bilirəm, eyni şey çox dedim. Ümumiyyətlə, imtihan haqqında bilirəm, gəncim olda çəkəndə heç bir şey məlumat belə vermədim sayılır. İmtihan özü normal keçdi, yaxşı keçdi sayılır. Amma biraz riziyyat çətin kimi gəldi mənə. Bir iki nəzarətçimiz də, yəni, son dəqiqələrdə inşaan yazan vaxtı mənim yanımda çox danışmasaydı inşaan da bütöv yazardım. Amma nəysə, bu imtihanı da yaxşı yola verdi. Ümid varam ki, sizin də imtihanınız yaxşı oldu, əziz 9-cu siniflər. Sizə çox uğurlar diləyirəm. İnşallah istədiyimiz peşəyə, istədiyimiz universitetə, istədiyimiz ali məktəbə qəbul olarıq. Son olaraq demək istəyirəm ki, heç nəyi dərd eləməyin. Çünki hər şey keçəcək bir anda, sizin yəni çətin gördüyünüz, yox mən bunu bacara bilmərəm dedikləriniz əlbəttə ki, bacaracaqsınız. Yetər ki, özünüzə inanın, yetər ki, mən bunu bacaracağım deməyi bacarın. Yəni, bacarmasanız belə risk etməkdən və bir şeyi yoxlamaqdan çəkinməyin. Çünki bir şeyi yoxlamaq həmin şeyi etməyə bərabərdir zənnimcə. Çox danışmaq istəyirəm, onu da bu gün yetərincə məni gördünüz, yetərincə danışdım, yetərincə sizi yordum. Özüm də yorğunam həm də. Uğurlar diləyirəm. Sağ olun.